Atletico Madrid kimi güclü rəqiblər üçün çox da şamil deyil, ancaq bu cür qısa ötürmələrlə nəsə yaratmağa çalışırdı Celta futbolçuları deyəsən, bu uğurlu alınca Hunka. Hunka cərimədə çatsa daxil oldu, ötürmə verdi, ancaq orada düz yaxınlığındakı futbolçu ötürmələrlə irəli çıxmağa çalışırdı meydan sahibləri. İndi Takashi Inoue, Inoue'nin ötürməsi, yenidən Inoue. Daha bir ötürmə tıxacı, cərimədə çatsa ötürmə, amma topu uzaqlaşdırdı Holt. Hollandiyalının boy üstünlüyü bu epizodda topun uzaqlaşdırdı. Komandalar istənilən tərzdə hücum reallaşdıra bilmirlər. Takashi Inoue indi bu təhlükəli hücum ola bilər. Takashi birbaşa qapıya. Cardozo'nun da taleyini bu durum həll edəcək. İndi Takashi Inoue, Yaponiyalı futbolçu Takashi. Alvesin hücumu alınacaq. Sol cinahdan Takashi irəliyirdi. Hücumu davamı. Braşanac. Inoue, yenidən Braşanac. Başla olur. Təhlükəli idi amma çıxardı, amma yoldaşlarının bir top itirdi. İndi sötürmə çevirdi çası. Sağ basmaq sürəyə alıb gəldi idi Alavesi futbolçuları adına. Ancaq burada Inoue, Gündoğar ölkə təmsilçisi, az qala gol vuracaqdı amma bu baş tutmadı. Rodriguez, Inoue, Rodriguez, Kalieri. Qala top qapıdan keçəcəkdi. Alves futbolçuları topun qarşısına almağı bacardı. Inoue ötürməsi, Braşanac. Olduğu bir turda qalib gəlir 4-3 bile yüksəlmək üçün əla imkandı. İndi isə bu hücum görək necə yekunlaşacaq. Olacaq. 70-ci əq oynanılır. Inoue yenidən Yaponiyalı futbolçu. Inoue irəlilədi. Bir ötürmə o qədər daha çox sahib olmasının təzahürü ola bilər hələ oldu bu. Ötürmə dəqiqliyində də Celta müəyyən qədər irəlidədir. Inoue, onun ötürməsi, Cimo, daha bir ötürmə çəkdi. İndi Manu, Inoue, Inoue, elastik futbolçudur. Burada topu ala biləcəkmi rəqibdən? Sona qədər mübarizə apolçu deyə qaralan və qan alıb Mübarəyə Vakaso meydana daxil olacaqlar.